Bura canım keçin arxasına bayraq. Qarabağ Azərbaycandır. Axır ki qovuşdun. 30 ildir bax bu dəqiqəni gözləyirdim. 30 ildir. Bax 30 ildir bax bu. Ağora bax Şəkilə. Şuşa sözünü yazılmasını gözləyirdim. Şəkilə. Allah qazilərimizə, əskərlərimizə can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Hacıram gəl. Amin. Vətən bağım alar bandır. Yox üstündən xar bülbül. Nədən hər yerin əlvaldır? Nədən hər yerin əlvaldır? Sən gələndə sar bülbül, sar bülbül, sar bülbül, sar bülbül. Yayda Qarabağın səyinə çıxsan, Şuşada bir qonaq qalmasan olmuş. Çıxıb axşam üstü cıd.